Azərbaycan futbolu ve xalqı için vacib oyun idi. Bu hadisənin şahidi olduğum için çok xoşbəxtəm. Kimin qalib gəlib-gəlməməsi o kadar da vacib değildi. Bu sözleri Offside Plus Az açıqlamasında MOEK'in üzvü İsa Zeynalı dedi. Müdafiəçi Xankəndində keçirilən görüş haqda fikirlərini səsləndirib. Orada olmaq mühtəşəm his idi. O yerleri görmək mənim için çok hoş oldu. Qarabağ tərifə layık komandadır. Ölkəmizi Avropada təmsil edən yeganə kollektivdir. Onlara karşı çıxış etmək çətindir. Oyundan öncə danışdıq ki, əlimizdən gələni etməliyik. Bacardığımızdan da artığını etməliydik. Düşünürəm ki, bu oyunu yaxşı oynadıq. Çünki Qarabağ Premier Liga klublarına rahatlıqla udan komandadır. Amma onlara müqavimət göstərdik. Bu gözəl hadisədir. Düşünürəm ki, oyunda nəsə edə bildik. Avropa səviyyəli komandaya qarşı oynadıq. MOEK'in kapitanı, ölkə başçısı İlham Əliyevin topa ilk toxunuş zamanı ötürməni ona etməsindən də danışdı. Xan kəndinə gedə biliriksə, orada futbol oynayırıqsa, bunu əskərlərimizə, şəhidlərimizə, qazilərimizə, prezidentimizə borçluyuq. Ölkə başçısının bizimlə görüşməsi böyük hadisə idi. Ötürməni mənə etməsi planlaşdırılmış hadisə deyildi. Sadəcə döndü və ötürməni mənə etdi. Çox sevindim. Uşaqların hamısı məni bu hadisəyə görə təbrik etdi. Nə deyim vallah, adam hisslərini ifadə edə bilmir. Bu hadisənin yaşanması mənim üçün möhtəşəm hadisə idi. Həmin günü ömrümün axırına kimi unutmayacağım.